Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov mütəmadi olaraq sakinlərlə görüşür, onların problemləri ilə maraqlanır. Müxtəlif məsələlərlə bağlı müraciətlərin, ərizə və şikayətlərin həll olunması üçün tədbirlər görülür. Şəhər rəhbərinin növbəti görüşü 3 nömrəli tam orta məktəbdə təşkil olunub. İkinci mikrorayon ərazisində keçirilən görüşdə icra hakimiyyəti başçısının müavinləri, aparatın məsul işçiləri, aidiyyatı idarə, müəssisə və təşkilat, xidmət sahələrinin rəhbərləri iştirak edib. Çıxış edən Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, Prezident İlham Əliyevin apardığı məqsədyönlü siyasətdən geniş bəhs edib. Qeyd olunub ki, regionların sosial-iqtisadi inkişafına böyük diqqət yetirən dövlət başçısının hərtərəfli qayğısı sayəsində son illərdə şəhərdə əsaslı və kompleks yenidən qurma işləri görülüb. İlin əvvəlindən Azərbaycan iqtisadiyyatında baş verən müsbət dəyişikliklər ölkəmizin iqtisadi potensialının gücləndirilməsində, sosial infrastruktur layihələrinin həyata keçirilməsində, insanların rifah halının daha da yaxşılaşdırılmasında mühüm rol olub. Bildirək ki, bir neçə il öncə şəhər sakinlərini narahat edən problemlərin böyük əksəriyyəti öz həllini tapıb. Mövcud problemlərin həlli istiqamətində tədbirlər planına uyğun olaraq addımlar atılır. Qəbulda sakinlər də çıxış edərək onlara göstərilən diqqət və qayğıdan danışıblar. Şəhərin 70 illik yubileyi ilə bağlı keçirilən tədbirlərin möhtəşəmliyindən söhbət açıblar. O da diqqətə çatdırılıb ki, son bir neçə ayda sakinlərin rifah halının daha da yaxşılaşması üçün Prezident İlham Əliyev tərəfindən imzalanan fərman və sərəncamlar hər kəsin ürəyincədir. Şəhər sakinləri həmçinin Sumqayıtda həyata keçirilən abadlıq, quruculuq və yenidən qurma işlərindən razılığını ifadə ediblər. Bütün bunlara görə ölkə başçısına minnətdarlıq ediblər. Daha sonra sakinlər onları narahat edən problemləri səsləndiriblər. Sakinlərin təklif, müraciət və şikayətləri dinlənilib, qaldırılan məsələlərin bir qismi yerindəcə həll olunub, araşdırılmasına ehtiyac olan bir sıra məsələlərin isə qanunvericiliyə uyğun, operativ həll üçün müvafiq qurumların rəhbərlərinə tapşırıqlar verilib. Elvin Qudrətov, Şəmsistan Fikriyyətli, Elbrus İsmayılov, Dünya TV.